Gəncə şəhərində əmək yarmarkası keçirilib, iş tapmaq istəyənlərin üst tutduğu məkana 800-ə yaxın boş iş yeri çıxarılıb. Xeyli müraciətçi ixtisasına və peşəsinə uyğun iş tapa biliblər. Bütün bunlara baxmayaraq, yarmarkadan narazı qalanlar da var. Bəs görəsən, səbəb nədir? Təfərrüatlar indi təqdim edəcəyimiz sujetdə. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Gəncə Şəhər İcra Hakimiyyəti ilə birgə işsiz əhalinin sosial müdafiəsini gücləndirmək məqsədi ilə əmək yarmarkası keçirib. Tədbirdə əsas məqsəd qeyri-məşğul əhalinin, xüsusilə də maddi durumu aşağı olan vətəndaşların münasib işlə təmin edilməsi, həmçinin bəzi şəxslərin ixtisas dəyişmə və peşə kurslarına cəlb olunmasıdır. Yarmarkada təxminən 82 müxtəlif idarə və təşkilatlar tərəfindən 800-ə yaxın iş yeri təklif edilib. Gəncə Şəhər Məşğulluq İdarəsinin rəisi Habil Tağıyevin sözlərinə görə, vakant yerlər lövhələrə vurularaq siyahı şəklində əhaliyyə təqdim olunub. Bizdə hamısı lövhələrdədir, kompüterə düşübdür, bu sahədə heç bir narahatçılıq yoxdur, şəxslərin hamısı seçim özü edir və yaxınlaşır həmin təşkilatların adil kadrlarının yanına, oradan biletin alırlar, danışırlar. Dərəcələrini, iş yerlərini müəyyən edəndən sonra biz onlara biletən verib işə göndəririk. Burada heç bir narahatçılıq yoxdur. Yarmarkada vətəndaşlara iş təklif edən müəssisələrin 35-i dövlət, 47-si isə özəl təşkilatlardır. Təqdim edilən iş yerlərində əmək haqqının minimum məbləği 85 manatdan başlayır və 419 manata dək yüksəlir. Hər il olduğu kimi bu ildə əmək yarmarkasında iş tapanlar da oldu, tədbirdən narazı qalanlardır. Mən bu yarmarkada yüksək fərəhlə iştirak etdim və özümə qanunadı fabrikinə fərlə kimi işə düzəldim. 200 manat. Bəli, qan eləyir. Əmək yarmarkası keçirməsi haqqında televizora qulaq astım. Ona qədər gəldim buraya, özümə iş axtarım. Qısasıma uyğun iş tapmadım, özüm də sakrişeyə düşmüşəm işdən. Yaxınlaşdım, toxucu deyir, ali təhsil istəmir. Ara yaxınlaşdım, ali təhsiliyə yer yoxdur. Gənc zamanında işçi kimi. 250 manata qədər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmiləri isə bildirirlər ki, analoji yarmarkanın ölkənin digər regionlarında da təşkili nəzərdə tutulur. İlham Məmmədov, Sədan Zeynalov, LTV Gəncə.